Müğənni Rauf ATV Magazin onlarla da ilk dəfə və ekskluziv olaraq yeni mahnısından danışdı və dedi ki, bu mahnı bu ilin hit mahnısı seçiləcək. Azərbaycanda yoxdur mənim tərzimdə ifa edəyəm. Son zamanların ən səs-küylü müğənnilərindən olan Rauf Əhmədovdan növbəti iddialı açıqlamalar gəlir. Bəlkəm var yenidir, deyirəm, xəbərim yoxdur. İfaçının bu dedikləri həmkarlarını yerindən oynadacaq. Deməli, o zəif işləyib ki, mənim xəbərim yoxdur. Amma yəni, yoxdur belə bir iş. Gözünüz bizdə olsun. Rauf'dan hər kəsi şoka salacaq, sərt iddialar gəlir. Bütün bunlar haqqında az sonra. Bir müddət öncə adı Mir Yusif, Ceyhun Zeynalov kimi ifaçılarla bir tutulan Rauf, baxın özünü onlardan necə fərqləndirdi. Onların yaşlarına baxaq, mənim yaşıma baxaq. Mən yaşca olacağım, amma siz artıq onlarla bir adımı tutun. Müğənni özünün kişi həmkarları ilə nəinki bir tutmadı. O, hətta onlardan duet təklifi alarsa, qəbul etməyəcəyini də bildirdi. Mən əgər duet oxuramsa, mənə indi xanım lazımdır. Özdə bərkədən xanım lazım. Həmcinsləri ilə duet oxumaqdansa, xanımları üstün tutan Raufun hətta ağlında bir ad da var. Mənim adım kimi 4 hərfdən ibarət, mənim baş hərfim kimi R hərfi. Röyə xanım, təbii ki. İstəyirəm özdə təklif də təbii ki, mahnı hazırlayırıq, Röyə xanımı göndərəcəyik. Artıq gəlmə, istəmiyorum. Yolum açık olsun. Bu dünya iki nəfərlik. Bu qədər sərt açıqlamalardan sonra Rauf'un sevənlərinə şad xəbəri də olacaq. Yeni klip bıraxdım, sizə çoxlu danışırdım, o gec-tez klipi. Axır ki, işığınızı gördü. İstəyirsən tez, istəyirsən gec, amma bugün gəl, günahından gec. İstəyirsən gec, istəyirsən tez, amma mütləq gəl, günahından gec. Klipin rejissoru yenə də müəmmalı qalır, yəni yenə də yoxdur. Nicad Məlikov sağ olsun ki, bu bacarığından istifadə elədi, götürdü, montaj elədi. Yeni klipini təqdim edər-etməz ifaçı fasilə vermədən digər hitini çıxarmağa hazırlaşır. Növbəti mahnım gəlir, hə, növbəti iş görülür. Mən biraz nasızam, hə, ona görə studiyada oxumuram. Bu həftə yazılmalıdır, Yalan da adlı mahnım. İnandırım ki, o Yalandı mahnısı mənfi 40 necə Azərbaycan musiqisində biraz sirkələyiş baş vermişdirsə, Yalandı biraz da sirkələyəcək Azərbaycan musiqisində. Yeni mahnısı nə dərəcədə seviləcək deyə bilmərik. Amma bu açıqlamaları ilə Rauf hələ çox danışılacaq.